Azərbaycanda koronavirus infeksiyasının 195 yeni yoxlama faktı qeydə alınıb, 71 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Xarnöqtaza Nazirlər Kabineti yanında operativ qərargahda məlumat verilib. Bildirilib ki, son sutkada 6 nəfər COVID-19'dan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 236.963 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 229.789 nəfər müalicə olunaraq sağalıb. 3.247 nəfər vəfat edib. Hazırda 3.927 nəfər aktiv xəstə sayı var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 4.624 bugünə qədər isə ümumilikdə 2.657.999 test icra olunub. Azərbaycan hərbçilərinin Ermənistanın Qafan şəhərində çəkdiyi videoya bu ölkənin Milli Təhlükəsizlik Xidməti münasibət bildirib. Nokoment.az xəbər verir ki, Ermənistan Milli Təhlükəsizlik Xidməti sosial şəbəkələrdə yayılan videonun həqiqət olduğu və bir ay əvvəl çəkildiyini təsdiqləyib. Məlumatda bildirilir ki, sosial şəbəkələrdə yayılan video Ermənistan vətəndaşları arasında panika yaradıb. Milli Təhlükəsizlik Xidmətindən verilən açıqlamada qeyd olunur ki, çəkiliş bir ay əvvəl Rusiya sülh məramlarının müşahidə ilə sərhədçilərin üç tərəfli işçi qrupunun görüşündə iştirak etmək üçün əvvəlcədən razılaşdırılmış marşrutla hərəkət edən Azərbaycan hərbçiləri tərəfindən aparılıb. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib, biz İsrail həkimlərinə, İsrailə çox minnətdarıq. Bu, bizim dostluğumuzun və əməkdaşlığın sübutudur. Axar.az xəbər verir ki, İsrailli jurnalist Din Şumiel Elmas bu haqda İsrailin aparıcı evrit dili nəşri olan İsrail Hayom qəzetində yazıb. Nəşirdə İsrailin Bakıdakı səfiri George Dick'in sözləri də sitat gətirilib. Səfir deyib, bu, bizim aramızda mövcud olan dostluğun ruhunu əks etdirir. Məqalənin müəllifi qeyd edir ki, ötən həftənin bazar ertəsi günü səfir George Dick başda olmaqla İsrailin Azərbaycandakı səfirliyi tibbi yardım göstərilməsi üzrə fövqəladə əməliyyat həyata keçirib. Dağlıq Qarabağda vətən müharibəsi zamanı yaralanmış Azərbaycan əskərlərinə və zabitlərinə ən azı 150 əməliyyat aparılması və onların müalicəsinin həyata keçirilməsi məqsədi ilə İsrailli avtomatoloqların və plastik cərrahların Azərbaycana səfərləri təşkil edilib. Cümə günü Azərbaycan hökumətində yüksək vəzifəli şəxslərdən biri, Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev öz Twitter səhifəsində İsrail həkimlərinə minnətdarlığını və hörmətini bildirib. Hikmət Hacıyev öz Twitter səhifəsində yazıb, bu çox əlamətdar hadisədir. Bizim yaralı əsgərlərimizə və zabitlərimizə real tibbi yardım göstərmiş, tibbi personala və İsrail səfirliyinə dərin minnətdarlığımızı bildiririk. Bu, ölkələrimiz arasında dostluğun sübutu və təcəssümüdür. Hikmət Hacıyev öz tweetini Yahudi mənbələrindən bir sitatla bitirib. Bir insanı xilas edən şəxs dünyanı xilas edir. Məqalənin müəllifi qeyd edir ki, İsrailin Azərbaycandakı səfiri George Dick dünən öz Twitter səhifəsində belə bir mesaj yerləşdirib. Bu, İsrail ilə Azərbaycan arasında dostluğun ruhunu əks etdirir. Biz bu insanların möhkəm sağlamlığını, özünə əminlik hissini və öz vətənində Azərbaycanda normal və layiqli yaşamaq qabiliyyətini qaytarmaq istəyirik. Azərbaycan ordusunun 44 günə zəfərlə bitirdiyi vətən müharibəsində ağır yaralanaraq koma vəziyyətinə düşən hərbçi Babək Maksudoğlu Cəfərov şəhid olub. Axar.az xəbər verir ki, o ötən ilin oktyabr ayının 26-sında Xocavənd istiqamətində gedən döyüşlərdə yaralanmışdı. Həkimlərin səylərinə baxmayaraq Cəfərovun həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin. Azərbaycan torpaqları işğalda olarkən Şuşa şəhərinin meri olmuş Artsvik Sarkisyan Ermənistan mətbuatına diqqət çəkən açıqlama verib. Axar.az xəbər verir ki, Sarkisyan ölkə rəhbərliyinin hələ də Qarabağa gedə bilməməsindən giləylənib. O, jurnalist Paşinyan Qarabağa niyə gedə bilmir sualına cavab olaraq, Azərbaycanın buna icazə və imkan vermədiyini deyib. Qarabağa başnazir özü gəlmirsə, arvadı gəlsin. Yalnız bir şeyi düşünürəm ki, bəlkə də Paşinyanın Qarabağa getməsinə və oradakı vəziyyətin nə yerdə olduğunu görməsinə icazə verməyəcəklər. Ermənistan Dağlıq Qarabağda vəziyyəti yenidən gərginləşdirəcəyi halda işlər hər zamankindən daha pis olacaq və o zaman Rusiyalı sülh məramlı qüvvələri öz öhdəliklərini yerinə yetirmə məcburiyyətində qalacaqlar. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu açıqlamasında Amerika Birləşmiş Ştatlı hərbi ekspert Ben Minik deyib. Ekspert bildirib ki, 3-cü Qarabağ müharibəsi baş versə, daha amansız olacaq. Ermənistanın revanş istəyi bölgədəki geosiyasi vəziyyətə, sülhə təhdid olmaqla yanaşı, iri miqyaslı əməliyyatları da gətirib çıxaracaq. Belə olan halda insan itkisi
etkisi, iqtisadi amillər və beynəlxalq təzyiqlər artacaq. Ermənistan hazırda Livanla eyni yolu gedir və şübhəsiz ki, çox pis vəziyyətdə qalacaq. 44 günlük müharibədən sonra Ermənistanda artan qəzəb, nifrət pis hadisələrin baş verəcəyini qaçılmaz edəcək. Azərbaycan son 30 ildə davamlı münaqişə vəziyyətində olmasına, ərazilərinin bir hissəsinin işğalda olmasına baxmayaraq çox tez ayağa qalxmağı bacardı. Dünya bunu nəzərə almalıdır. Ermənilər qonşularının yox, özlərinə aid olan torpaqlarda öz suverenliklərini müəyyənləşdirməlidirlər. Müharibə yenidən baş versə amansız olacaq. Ermənistan 44 günlük müharibədəkindən daha çox qurban verməmiş, bunu indidən nəzərə almalıdırlar. Onsuz da kifayət qədər qan töküldü. Ermənistanın qalib gəlməsi üçün nə fiziki, nə də taktiki gücü var. Separatçı Abxaziya rejimi prezidentinin keçmiş köməkçisi Abxaz ləqəbli Axra Abidziba Suxumidə həbs olunub. Milli Nöqtəz xəbər verir ki, bu barədə vəkilə istinadən Eho Qafqaza məlumat yayıb. Martın 4-də həbs olunan Abidziba qanunsuz silah saxlamada ittiham olunur. Onunla yanaşı daha 5 nəfər də həbs olunub. Həyat yoldaşının dediyinə görə həmin şəxslər onunla Donbasda Rus dünyası uğrunda vuruşan yaxın dostlarıdır. Elan olunan ittihama görə o 2 ildən 6 ilə qədər azadlıqdan məhrum edilə bilər. Rəsmi ittihama görə Suxumi rayonunun Qumitsi kəndindəki evlərində aparılan axtarış zamanı Avitsibanın evindən tank əleyhinə əldə qayırma qumbara, Rusiya və xarici ölkə istehsalı olan silahlar tapılıb. Axra Avitsi Ukrayna torpaqlarının işğalında iştirak edib, Rusiyanın dəstəklədiyi Donetski separatçılarının səhra komandiri olub göstərdiyi xidmətlərə görə separatçılar ona Denir qəhrəmanı adını verib. Bundan başqa onun 2-ci Qarabağ müharibəsində Azərbaycana qarşı vuruşan separatçılara yardım etməsi ilə bağlı şübhələr də var. İddia olunur ki, o Abxaziyadan Qarabağa döyüşmək üçün dəstələr göndərilməsini təşkil edib. Hətta o, ötən ilin noyabrın 7-sində özünün Facebook səhifəsində paylaşımda edib. Həmin paylaşımda Qarabağdakı separatçı rejim rəhbərinin Abxaziyadan göndərilən döyüşçüləri qarşıladığını göstərən video paylaşıb və Amşin qrupa Ali Baş Komandan şəxsən görüşüb deyə yazıb. 2000-ci ildə prezident köməkçisi təyin olunan Avitsiba yaxın qohumunun öldürülməsindən sonra ötən ilin noyabrında vəzifəsindən istifa verib. O, həm də Abxaziyada yaşayan siyasi böhranın aktiv iştirakçılarından hesab olunur. Yüksək səviyyəli hərbi komandanlığın narazılığını və ordunun siyasi proseslərə faktiki müdaxilə etmək istəyini tamamilə başa düşürəm. Axar Nöqtaz xəbər verir ki, bunu Ermənistanın keçmiş prezidenti Levon Terpetrosyan deyib. Bunun səbəbi isə baş nazirin alçaldıcı məğlubiyyətə görə ehtiyatsız şəkildə öz günahını ordunun üzərinə atmaq cəhdidir, Petrosyan bildirib. Petrosyan generalların özlərini təmkinli aparmasını və bəzi qüvvələrin ordunun antikonstitusion hərəkətlərinə çəkməsinə imkan verməməsini alqışlayıb və hərbçilərin özlərini belə aparmasını dövlətçilik düşüncəsinin nümunəsi adlandırıb. İndi Ermənistanda çox ağır siyasi ictimai proseslər cərəyan edir. Bunun konkret səbəbləri mövcuddur. Birinci səbəb onunla bağlıdır ki, Ermənistan 44 günlük savaşda gözləmədiyi böyük məğlubiyyət uğradı. İkinci səbəb odur ki, sosial-iqtisadi problemlər içində olan Ermənistanda müharibədən sonra həm siyasi, həm də iqtisadi default dərinləşdi. Üçüncü səbəb məğlubiyyətin Ermənistan dövlətini və cəmiyyətini böyük ruh düşkünlüyünə və demoralizasiya vəziyyətinə salması ilə bağlıdır. Yeni Sabah.az xəbər verir ki, bu barədə Harvard Universiteti nəzdində fəaliyyət göstərən Qara Dəniz Təhlükəsizlik Proqramı Mərkəzinin geosiyasi risklər üzrə analitiki Azərbaycanın Ukraynadakı keçmiş səfiri Azər Xudiyev bildirib. O qeyd edib ki, bütün bunlar, o cümlədən Ermənistanda siyasi və qısa müddətdə formalaşmış hərbi müxalifət Paşinyanı hakimiyyətdən devirmək üçün yetməyib. Ekspertlər üçün də maraqlı oldu ki, əhalinin daha çox hissəsi küçələrə çıxıb Paşinyanı dəstəklədi. Belə bir fikir var ki, bu gediş ermənilərin başlarına gələnlər də onları müdafiə edən dəstəkləyən günahlandırılması ilə bağlı. Ermənilərdə belə bir təəssürat var ki, onlardan Cənubi Qafqazda kimlərsə geosiyasi maraqları üçün oyuncaq kimi istifadə edirlər. Elədir ya deyil, bunu ermənilər özləri bilərlər. Ancaq hazırda Ermənistanın dəyişməyə çalışdığı və yeni qərb yönümlü siyasi platformanın mövqeyini möhkəmləndirməyə cəhd etdiyini müşahidə edirik. Bunun Rusiyanın maraqlarına uyğun olduğunu düşünmürük. Moskvanın qərb yönümlü siyasi vektorun formalaşmasına imkan verməyəcəyini proqnozlaşdırmaq olar. Hesab edirəm ki, hazırki dönəmdə bütövlükdə erməni dövlətçiliyi üçün ciddi təhlükələr və risklər meydana çıxıb və bunun da başlıca günahkarı erməni siyasətçiləri və ideoloqlardır. Onlar əsrlərdir antihumanist, antidemokrat və əməkdaşlığa uyğun olmayan mövqe tuturlar. İndi acı bəhrəsini görürlər. Analitik hesab edir ki, Nikol Paşinyan direniş göstərib uduzmazsa, o zaman Ermənistanda yaxın zamanlarda qərb yönümlü siyasi proseslərin şahidi ola bilərik. Bunun region üçün hansı nəticələri verə biləcəyini demək asan deyil. Çünki bizim regiona yaxın bölgələrdə qərb yönümlü ölkələr az deyil. Onlardan hansıları, məsələn, Azərbaycanı vətən savaşında dəstəklədi?
və ya Anti-Azərbaycan mövqeyində fəallığı ilə seçilən Fransadan Ermənistan hansı müsbət qərb yönümlülüyü ilə fərqlənəcək? Hesab etmirəm ki, bu suallara cavablar aydın və birmənalıdır. Xudiyev qeyd edib ki, Rusiya kimi böyük dövlətin Ermənistanda maraqları əsrlərdir var. Həm də bu marağı təmin etmək üçün Moskva Ermənistanda lazımi təsir vasitələrinə malikdir. Bizim üçün əsas olan odur ki, Ermənistan geosiyasi aspektdə region üçün təhlükə mənbəyi olmasın. Bu baxımdan Ermənistandakı 5-ci kolon və ya Sorosun uşaqları necə davranacaqlar özləri bilərlər. Eyni zamanda deməliyəm ki, Rusiya hazırki geosiyasi dönəmdə hətta Ermənistan kimi kiçik bir yerdə ciddi geosiyasi maraqlara malikdir. Konkret olaraq Paşinyanla Kremlin əməkdaşlığı məsələsinə gəldikdə isə bunun real olduğuna inanmaq çətindir.